Selamünaleyküm. Aklımda böyle bir proyekt var idi. Denizde falan bağ evlerini istifadə eləmək üçün açılıb qatda alınan, açılıb rahatlıqla açılıb yığıla bilən stol, yəni stol yığmağı fikirləşirdim. Artıq bugün onu həyata keçirməyə başlamışam. Daha doğrusu planlaşdıram. Detaylı şəkildə inşallah göstərəcəm maraqlananlar, yəni yığmaq istəyənlər. Axırda yəqin ki, çertyozunu da verəcəm. Yığmaq istəyənlər baxıb faydalana bilərlər. Əvvəlcədən deyim, xoşunuza gəldisə mütləq kommentari yazmağı və kanala abunə olmağı unutmayın. Çox sağ olun. Əvvəlcə onu deyim ki, ağlımda təxmini bir çertyoz var, amma hər hansısa bir çertyoza əsasən, yəni konkret bir çertyoz yoxdur da, yəni təxmin olaraq fikrimdə belə bir şey formalaşdırmışam. Təxmini belə bir şey olacaq. Bunlar hazır pəncərələrdir, köhnə pəncərələrdir. Qurumuş taxta olduğuna görə məhz bunlardan istifadə edəcəm. Bu stol açılanda, yəni bu boyda olacaq, amma bunun uzunluğu təxminən yox, mən dəqiq deyim indi nə qədər olacaq. Mən fikirləşdim stolun uzunluğu. Yəni, buradan bura kimi olacaq, haradasa 54, daha doğrusu 1.14-1.15 belə. Amma uzunluğu isə, yəni bu söhbət bu pəncərənin uzunluğuna gedir, bu sonra stolun eni olacaq. Təxminən fikirləşirəm ki, mənə gəlir ki, haradasa 60 sm olsa kifayətdir. Bu deməli buradan kəsiləcək inşallah. Buradan kəsiləcək, bax belə bu formada, yəni. Təxminən buradan da belə bir şey olacaq. Buradan kəsiləcək və buradan ortadan 2 dənə pet olacaq. Bir buradan, bir də buradan. Bunlar da qatlanacaq. Ayaqlar olacaq. Təxminən ayaqların 45-50 cm eləmək istəyirəm. Həm maşına yerləşsin, həm rahat açılsın, həm istəyəndə yerdə də oturmaq olsun, məsələn dənizdə falan, nə bilim, balıq tutmağa gedəndə. Həm də balaca taburetka qoyub oturmaq da olsun. Hələli bu qədər. Usta iş başında. Salam bilirəm. İndi nədir işimiz? Başqa işimiz var. Deməli bundan 4 qan kəsməliyəm. İkisini kəsmişəm 55-55. O belə bir şey olacaq. 2 dənə korpus düzəldirəm. Sonra operatorum özü də bilmir nə düzəldir. Amma mən bundan qabaqçı videoda demişəm də. Sürpriz, sürpriz. Aha. Sən qorx ki, zakazlar çox olacaq. Birinci parti artıq hazırdır, yəni kəsimdən qutarmışam. Yəni bundan. Demək, bunların ölçüləri 55 cm-dir 2 dənə. 2 dənəsində ölçüsü, demək, 43 cm-dir. Taxtaların belə çirkli olmağını anlamayın, inşallah düzələcəm onları. Səsə hazırdır. Bundan eynisində cöfməliyik. Ayda, bir dənə pis şey olub.
Və bunlar düşüblər bura. Bunu açıb şey eləmək lazım. Artıq gəlib çıxmışıq belə bir etaba. Burada söhbət belədir. Demək, iki dənə eyni ölçülü çərçivə yığmışıq. İndi ola bilər, düzü fərq ola bilər. 1 milli, yarım milli, nə bilim, 2 milli zat belə. Amma ümumi fonda yaxşıdır. Maşallah, yaxşıdır. Xoşuma gəldi. Yəni, nəzərə alsaq ki, mən əl mişarla kəsmişəm. Stanokum yoxdur. Bunlar nəzərə alsaq, yaxşıdır. Demək, eyni bunun olacaq. Demək. 55 santimetr. Buradan bura kimi 55-dir. Uzun olacaq. Demək, 102 santimetr. 102, daha doğrusu 101 yarım. 1 metr. Bir də santi yarım. Təxminən 1 metr də, yəni. Təxminən 1 metrənin yarım metrə təxmini belə. Amma belə normaldır. Hündürün də inşallah jurnalin stol kimi fikirləşirəm. Çox böyük olmasın. Onsuz da bu boyda stola böyük ayaq qoyanda fikirləşirəm ki, yaxşı görünməyəcək. Ona görə hələ fikirləşirəm ki, ayaqların maksimum 50 cm ya da 55 eləyim. İndi baxacam ona təxmini. Yəni, lazım olsa tabletka ilə də oturmaq olsun. Təxmini jurnal kimi bir şey olsun. Bu qatdalananı soran, yəni ki, bu boyda qalacaq. Oradasa, yəni ki, əlinin əliyə də təxminən belə bir şey olacaq. Hələlik bu qədər. Artıq cavab çatmışıq petlər hissəsinə. Bu da işıqlandırma. Biz məhduddur. Petlərin yerini kəsmişəm. Qoymuşam bir petlə. Bir dənə də burada. Şu adı qayda sverlo ilə deşib şurupla bağlayacağım uşaqla üstü. Artıq gəlib çıxmışıq bu etabına. Petilləri də vurdum. Belə bir şey olacaq. Təxmini belə bir şey. Açılanda açılacaq belə. Belə bir şey. Deməli, Rəşid göstərin də açılmasının təxmini. Əlvi gözdə ehtiyat olan. Açıb olma. Açıb ol. Bura kimi hazır da yəni. Açdığın ayaqlar burada olacaq. 4 dənə ayaq olacaq. Daha da solda olduğu kimi. Buralarda, o yavaş, buralarda dikt olacaq. Lazım oldu, qatdaladım. Qoydum maşına. Bu tərəfdən də, ya ofis tərəfdən də qulp olacaq. Ruçkası. Lazım oldu, qatdaladım. Qoydun yerinə. İndi bir dənə onu belə aç yerə qoy. Stol kimi də aç sağ ol. Aç qoy, qoy. Hə, indi onu belə qaldır Rəşid, bax beləncinə. O tərəfdən, baş tərəfindən qaldır, bir tərəfindən. Hə, bax belə bir şey olacaq. Qoy yerə, burasını qoy yerə. Qoy belə, qoy. Yəni, petlə elə formadadır ki, hə, saxla belə. Öz düpə düzdə, yəni elə ki, bir dənə taxtadır. İndi qatdala yavaşca ehtiyatı ol, əlvəzmə. Ay, son. Apar qoy yerinə. İnşallah növbəti hissələrdə, bu yəqin birinci hissə olacaq, növbəti hissələrdə artıq hazır formada olar.